İri buz parçası əsasən rayonun Börü, Buzduq ve İrkeç kəndinə yağıb. Bir neçə dəqiqə davam edən təbiət hadisəsi zamanı əsasən kartof, bostan sahələrinə, həmçinin meyvə bağına ciddi ziyan dəyib. İri buz parçasının ardından yağan yağış rayonun Börü qəsəbəsində ciddi fəsad törədib. Buz parçası ətrafı ağ ürpəyə bürüyüb. Qeyd edək ki, hazırda rayon ərazisində qeyri-sabit hava şəraiti davam edir. Rahim Məmmədov, İlgiz Abdurrahmanov, Dünya TV.